Hadi. Canavar var. Dövüş bitsin, bre. Bitsin. Bunların hamısı ağlar qoyar. İnşallah. Dağlara vur, gəlir yaraşır qartala vur. Vur, vur. Əskərim ey, sizə sipər qalxan olur. Hey, hey. Dağlara vur, gəlir yaraşır qartala vur. Vur, vur. Əskərim ey, sizə sipər qalxan olur. Hey, hey. Onsuz dayanmırıq soyuqda mən gəzərəm, üşümərəm torpağı görmədən ölən bir də nəsil düşün hələ. 30 il çoxdur hələ, verməyəcəm əsir düşmənə. Bir mərimi özümə saxlaram və heç vaxt əsir düşmərəm. Tarixin boşdur sənin, heç nə yoxdur paynaqda. Oxu, öyrən, kəşf et və dayanmadan daimaqda. Bayraq sancılıb artıq dediyim paytaxtda. Yerdə XTQ-dir, səmada bayraqlar. İstəsən atəşi kəs, dönə bilər hələ sülh günü çağ. Düşmən titrəməkdədir, qaçır küncə bucaq. Tarixin qızıl dövrünü yaşayır çünki bıçaq. Məsələ Şuşadırsa, bəs eləyir bir süngü bıçaq. Yaramız qarşı birindən, bizimlə yarışa girirlər. Qoyaram kalaşı dilindən, dəyişməz axışı min ildə. 52 əməliyyatıdır bu, canavar baxışı bilirlər. Erməni üzümüzü görmür, adımızı yaxşı bilirlər. 30 il vaxt aldı, dəyişmədiyi zamanla bunlar. Ordu nə deməkdir, görünür ki tam anlamırlar. Ordu yumruqdur, biz varsaq tamamlanırlar. Qanlar yerdə qalmır, axır xalqın damarlarında. Düşmən yüksəklikdə, özləri alçaqlardır. Səninsə bayraq dediyin həmin o parçan qandır. Havalar çox soyuqdur, zirvələrsə ancaq qardır. Desələr kimdə olar, de ki bayraq sancanlardır. Dağlara vur, gəlir yaraşır qartala vur. Vur, vur. Əskərim ey, sizə sipər qalxan olur. Hey, hey. Dağlara vur, gəlir yaraşır qartala vur. Vur, vur. Əskərim ey, sizə sipər qalxan olur. Hey, hey.